Hər vaxtınız xeyir olsun. Xəbərsizin 7 avqust tarixinə olan buraxılışı görüşünüzə gəldik. Bu gündə həftə ərzində çəkib göndərdiyiniz görüntüləri sizə təqdim edəcəyik. Ekranlara yaxın əyləşin, Xəbərsiz başladı. Elə Xəzər rayonu Binə qəsəbəsindən başlayaq. Videonu göndərən tamaşaçımız bildirir ki, 7 toyuq ferması var buradakı, quşçuluq ferması var ki, iydan qoxudan deyir, dayana bilmirik Amil bəy, körpələrimiz də əziyyət çəkir. Bəzi yerlərə müraciət eləmişik, lakin heç bir effekti yoxdur, yəni heç bir məsələnin həllinə nail ola bilmirlər. Bundan başqa 2-3 dəfə qonşular fermaya gedib, deyiblər ki, bəs biz bu qoxudan dayana bilmirik, yalnız bax, bu çıxışlardan sonra da heç bir şey dəyişməyib. Salam Amin müəllim, şikayətimiz var bizim, burada bizim evlərin yanında ferma var. Mən 13 ildir burada yaşayıram, 15 ildir, demək olar ki 9 ildir yani biz bu zülmü çəkirik. Neçə dəfələrlə bu qonşumuz yazıb, hamımız yazmışıq, deyirik, edirik, deyirik, danışırıq, hər yerə yazırıq, effekt verən olmur, fikir verən olmur, maraqlanan yox, bir iki dəfə əziyyət çəkirik, bu dəqiqə evə giririk, nə eşdə hava var, nə də pəncərələr açırıqca hava girsin, iyi bütün dolub evlərə, evə girmək olmur. Yəni sizdən artıq dərəcədə xahiş edirik ki, çəkiliş göndərib, yəni baxa bilərsiniz. Dəfələrlə girmişik bura, qonşular yığılmışıq, həyatımızın içi deyə burada, laf evlərin ortasındadır. Dəfələrlə girib demişik, deyirlər, valla bizlik deyil. Vallah bizlik deyil, biz neyiniyə, biz burada işçiyik. Ona görə də yani, yenə də ümidimiz sizə gəlib. Yani zəhmət olmasa bir dənə çəkiliş eləyərdiniz, baxardınız, görərdiniz. Burada insan burada yaşasa, mən bu evimi belə kiməsə padaqqa verib çıxıram. Allah sizdən razı olsun, bütün açılmayan işləri siz açırsınız. Gəlin, həftə ərzində göndərilən görüntüləri sizə təqdim edək. Vaxt itirmədən vətəndaşlarımız çəkib göndəriblər. Sizlər də çəkin göndərin, amma ünvanı qeyd etməyi çox xahiş edirəm, unutmayın. Salam, Amin müəllim. Sizi Ağcabədə rayon Sarcağı kəndini narahat edən Dadaşova Elnura deyil. Siz su probleminə görə narahat edin. Xahiş edirik. Bizim bu su problemimizə bir əlac eləyəsiniz. Bax, gördüyünüz kimi hər tərəf susuzluqdan yanır. Suyumuz yoxdur. Bizim bax qonşularımız da bu vəziyyətdədir. İmkanı olan su gətirir maşınlardan, imkanı olmayanlar da bizim kimi susuzluqdan əziyyət çəkir. Əkilən heç bir şey əmələ gəlmir, bitmir, quruyur. Bax görürsüz, qapı nə göndədir, susuzluqdan da hamısı. Xahiş edirik, bizə bir kömək edin. Kimə deyirik, heç kim baxmır, hər onun bunun üstünə atır. Salam Amil müəllim. Mən Cəlilabad rayonunun Zəngilan kəndindən narahat edirəm sizi. Bu bizim həyətimizdir, ata həyətimizdir. Yəni mənim uşaqlıq vaxtımdan bu stolba bax bu vəziyyətdədir. Yəni dəfələrlə müraciət eləmişik, bizim heç bir şikayətimizə baxan yoxdur. Yəni külək əsəndə möhkəm biraz bək külək əssə, yəni bu aşağıda bilər. Həyətdə yaşlı anam var, bacım var, həyətdə uşaqlar var. Hətta özünüz görürsünüz, biz buna nərdivan söykəmişik ki, bu aşıb heç kəsə bir xəsarət yetirməsin. Hələ tokun işığın demirəm, tokun kiməsə ziyan yetirməsi, yaşlı anam var, nəzərə alın. Bu tok bizim damın üstünə keçir, əlimizdə işlətdiyimiz damın üstünə. Hətta ona söhkənibdir, bax, özünüz görürsünüz, yaxından çəkim. Bax, görürsünüz, təhlükə mənbəyidir. Xahiş edirəm, bununla bağlı bir nəzər alasınız bizi, yəni görürsünüz siz. Xeyr. Siz bura Biləsifar rayonuna qalkan kəndidir. Əzbiyev deyildim. Kanalı var. Hal-hazırda mən o kanalın içindəyim. Burada gördüyünüz kimi, yəni ki, heç heyvana yox, bir ağaca verəsi bir suyumuz yoxdur bizim. Xahiş edəm, bizim bu problemimizi həll eləyəsiz. 10 dənədən artıq kənddir ki, bu kanala baxır. Yəni burada 20 günə yaxındır ki, bir qaç su yoxdur. Kənd yeridir, mal heyvan suarmağa suyumuz yox. Özümüz gedib Beləsifar rayonuna gedib Cəlilabaddan zadan su gətirir oradan. Salam Amil bəy. Sizin Nasosnudan Zeynalabdin Tağıyev qəsəbəsindən 5-ci küçədən
narahat edirik. Bu videonu oradan çekip göndəririk. Burada bir acınacaqlı vəziyyət var. Dolanışımız çox çətindir. Kanalizasiyalar həyətlərə, küçələrə axır. İydən durulası deyil. Bilmirəm ki, kimdən kömək istəyək. Sizin kanala sevə-sevə baxdığımız üçün, sizə inandığımız üçün sizdən kömək istəyirik. Bizim körpələrimiz var. Həyata çıxanda heç cürə nə oynamaq yeri var, nə hərəkət eləmək imkan deyil. Torpaq tomaları gətirib töküflər. Tərpənmək, hərəkət eləmək qeyri-mümkündür. Zibillər, hər yer zibildir. Zibil yerişikləri yoxdur. Kanalizasiyalardan heç cürə həyata çıxıb nəfəs almaq imkan deyil. Körpə uşaqlar çıxıb oynamağa yer yoxdur torpaqdan. Çox çətin bir vəziyyətdə yaşayırıq. Neçə illərdir torpaq tomalarını gətirib töküflər neçə maşınlarla. Güya ki, burada düzəliş eləyəcəklər. Ancaq heç bir düzəliş eləmək yoxdur, bilmərəm. Kimlərinsə cibi xeyrinə, ciblərinin xeyrinə baxa bilərsiniz. Kanalizasiya sularından heç cürə, hər tərəf sudur, hər tərəf kanalizasiya sudur. Üfünə tiyisindən durulası deyil, zibilxanadır, zibil yenişikləri daşı qoymayıblar. Salam, Amir bəy. Hal-hazırda mən Marif Aytun 38 küsəsində məhəlləsində yaşayıram. Sizə müraciətim bu yolla bağlıdır. Hal-hazırda bizim bu yolun bərbad vəziyyətini siz özünüzə görürsünüz. Mən özüm Şirvan sakini olaraq, məhəllə sakini olaraq, dəvələrlə məhəllə sakinlərinlə birlikdə bu yolla bağlı Şirvan şəhər icra hakimiyyətindən müraciət eləmişik. Yəni gəliblər, baxıblar, amma hal-hazırda bizim bu yolumuzun bərbad yönünü də görürsünüz. Müraciətlə bağlı heç bir iş görürüm. Dəvələrlə deyilib, qreydirdə gələcək məhəllə sakinlərinə, texnikalarda gələcək, söz veriblər. Yəni, əhəm gəlsiydi, bugünkü gündə bizim məhəllənin bu günü bərbad vəziyyəti göz qabağındadır. Yəni, heç bir texnikada gəlinməyib. Hal-hazırda, Amil müəllim, sizdən xahişim odur ki, qabağdan da payız fəsli gəlir, qış fəsli gəlir. Xahiş edirik. Mənim şikayətim ancaq bu yolla bağlıdır. Xahiş edirik, Amil müəllim. Bu bizim, şəxsən mənim müraciətimi bizim Şirvan şəhərin icra hakimiyyətinə çatdırın. Salam, Amil müəllim. Hər vaxtınız xeyir olsun. Sizi narahat edən Yevlax rayon Əcəmi kənd sakini Əzizov Mari. Bu, bax, bu çəkdiyim bizim qədimi ziyarətgahımızdır. Məzarı yanını düzəldirəm ki, heyvan bıraxmasınlar. Su bıraxırlar, məzarı su ilə doldururlar. Xahiş edirəm. 2021-ci il mayın 11-də bələd icra nömrəsə müraciət eləmişəm. 2021-in sentyabrın 17-də bələdiyyəyə müraciət eləmişəm. Çet bir tədbir görünmüyüb. Xahiş edirəm, bunu işləndirəsiniz. Bəlkə sizdən mənə köməklə bunu yanı düzəldirəm. Mal qara bıraxırlar, heyvan bıraxırlar. Məzarı su ilə doldururlar. Sizə qurban olum, ağrınız alın. Nə olar? Bu gördüyünüz ziyarətgahın görün nə günə qoyublar. Xahiş edirəm. Sizdən dönə-dönə xahiş edirəm, mənə köməklə eləyəsiniz. Mən bilə axşamı xeyir. Bizim bu küçəyimiz yaman pis gündədir, bədbəxt gündə. Bax, suyumuz da gəlmir. Bu da mənim şıqradımın şilangının suyudur. Özüm də şəhər dənəsiyəm. Bu küçənin nə ışığı var, nə asfaltı var, nə suyu var. Səndən çox-çox xahiş edirəm. Bir ana kimi bizim bu küçəyə su verəsiniz. Bizə köməkli eləyən yoxdur. Hər yerə şükür edəmişik. Sən dedin, onu sən dedin. Deməkdən yoruluruz, bir ildir dava döyürük, amma gəlmir. Su da var, su da gəlir, hər su, yuxarıda gəlir, bizlərə gəlir. Hər yerdə su var, bizə gəlir. Biri var, olmayan, bir də var, olan, onda su var, nə var, ta su var, bizlərə gəlmir ki. İçməyə hər əyə qalxınca toşuqa verirlər. Bizə maraqlıdır, bax, bu su idarəsinin vəzifəsi nədir? Nə qarı, su idarəsi nə işinə baxır? Su axıtmalıdır, cəmata su verməlidir. Üç aydır gəlib baxa bilərsiniz, yoxlaya bilərsiniz. Bax, bu şəhid anasıdır. Bu şəhid anasıdır. Səhər bu şəhidin ilidir. Bu adamın pasensində suyu yoxdur. Bax, bax, bu bunun slankı. Bu nə ayırmalıdır? Kəsib adamdır. 15 manada gəlir maşını. Onu alladınlar, bir dəfə su tökürlər, üç ay getdi. Bir də yoxdur. Bu adam nə ayırmalıdır? Nəyə baxır bu su işçiləri? Pul yığmağa baxırlar. Gəlmir, pul yazır. Sizdən xahiş edirik artıq dərəcədə. Bizim şikayət, dəfələrdə şikayət eləmişik. Dəfələrdə müraciət eləmişik hər yerə. Heç kim bizim şikayətimizə baxmır. Toğuz rayonunun aşağı özüzdür kəndi. Heç kim gəlib yoxlaya bilərsiniz, krantlara, durbalara baxa bilərsiniz. Şikayət eləyirik, deyirlər ki, durba qırıqdır. Durba qırıqdır bunun... Düzəldim.
Bunun keçiləri var, bunun fəhləsi var, bunu işləyənlər var, maaş alanlar var. Bunlar nəyə baxırlar? Nəyə baxırlar? Bax belə əziz tamaşaçılarımız, xəbər sizin bugün olan buraxılışı yekunlaşdı. Sizlər də çəkin, göndərin, biz mütləq yayımlayacağıq növbəniz çatana kimi. Salamat qalın.